Başladılar yumruqlamağa. Artıq vəziyyətimdən görürsünüz ki, hansı hala salıblar məni. Fevralın 13-də Almaniyada yaşayan və siyasi blogger kimi fəaliyyət göstərən Orxan Ağayevin döyülməsi ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Kanal 13 olaraq bloggerin özü ilə əlaqə saxlayıb məsələni dəqiqləşdirmək istədik. Orxan Ağayev bizə verdiyi müsahibəsində faktı təsdiqlədi və sözü gedən tarixdə gecə saat 12 radələrində dostları ilə paytaxt Berlində gəzdiyi zaman naməlum şəxslər tərəfindən döyüldüyünü bildirdi. Salam, dəyərli Kanal 13 izləyiciləri, hər birinizi salamlayıram. Sizlə mən siyasi blogger Orxan Ağayevdir. İstəyirəm ki, dünənləri başıma gələnlərə bütün Azərbaycan xəbərdarı olsun. Bunu ictimailəşdirim. Dünən, fevral ayının 13-ü, gecə saat 12-nin yarısında şəhərdə dostlarla gəzirdik. Və bu gəzinti zamanı 7-8 nəfər bizim qarşı tərəf gəlirdi. Və onların içində bir yaşı 50-yə yaxın insan var. Özünü, belə deyək də, şef kimi apardı orada. Məni göstərdi, dedi ki, budur, saldırın. Və gözümə qaz spreyi vurdular və heç nə o zaman görmədim. Başladılar yumruqlamağa. Artıq vəziyyətimdən görürsünüz ki, hansı hala salıblar məni. Ondan sonra həmən o yanımda olan qardaşları da vəziyyəti ağır olaraq xəstəxanaya aparıblar. Orxan Ağayev iddia edir ki, onun döyülməsinə səbəb siyasi blogerlik fəaliyyətidir və Azərbaycanın hakim dairələri tərəfindən sifariş edilib. Həmən bu Türk vətəndaşını, iş adamını polis saxladı. Və mən də getdim artıq xəstəxanaya, başımdan aparatdan keçdim. Polis hər şey qeydiyyata aldı. Döyülən blogger Kanal 13 vasitəsilə Azərbaycan hakimiyyətinə müraciət edərək, həyatı təhlükə altında olsa belə tutduğu mövqedən heç bir zaman dönməyəcəyini və sonuna qədər demokratik Azərbaycan üçün mübarizə aparacağını bildirdi. Hər şey Azərbaycan xalqının xoşbəxt və gözəl həyat yaşaması üçündür, deyə o əlavə etdi. Türk iş adamı hal-hazırda polisdədir və ifadə verir. Bu videonu çəkməkdə məqsədim odur ki, yəni İlham Əliyev, YAP rejimi, siz nə qədər bizi hədə qorxu gəlsəniz də, qorxutsanız da, yəni biz öz yolumuzdan dönən deyilik. Bu bizim haqq yolumuzdur. Biz haqq yolu üçün meydana çıxmışıq. Biz Azərbaycanı diktaturadan xilas eləmək üçün bu yoldayıq. Və Azərbaycan xalqının yaxşı yaşaması üçün, demokratik ölkədə yaşaması üçün əlimizdən gələni hər şeyi sərgiləyəcəyik ki, bu xalq yaxşı yaşasın. O boyda şəhid vermişik. Məgər mən onlardan artıqam mı? Ölmək lazımdırsa bu yolda öləcəyəm. Amma İlham Əliyev, nə sənə, nə sənin hakimiyyətinə heç vaxt boyun əyməyəcəyəm. Bir addım da arxaya çəkiləni deyiləm. Bugündən sonra daha da sərtləşəcəyəm. Daha da kəskin sözlər işlədəcəyəm sizin ünvanınıza. Çünki siz buna layiqsiniz. Siz bütün sərhədləri keçmişsiniz. Siz bütün insanlığa yaraşmayan hərəkətləri eləmişsiniz və günləri bloggerlər, jurnalistlər həqiqətən də Avropada təhlükə altındadırlar və bunu Kanal 13 ilə bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm ki, biz axıra kimi vuruşacağıq bu rejimlə, bu Əliyev sülaləsi ilə. Bu Əliyev sülaləsinin pulu çox ola bilər, adamı çox ola bilər, amma əqidə cəhətdən çox zəifdirlər və bugünləri hər bir Azərbaycanlı anlamalıdır ki, Avropada yaşayan istər ictimai fəal, istər blogger, istər jurnalist məhz Azərbaycan xalqının yaxşı yaşaması üçün əllərindən gələni əsirgəmirlər və mənə bugünləri dəstək olan hər bir kəsə öz minnətdarlığımı, öz təşəkkürlərimi bildirirəm. Allah sizlərdən razı olsun deyirəm. Var olun, əziz Azərbaycanlılar.